Xocalı soyqırımının 32-ci il dönümü ilə əlaqədar Azərbaycanın Çindəki səfirliyində anım mərasimi keçirildi. Pekindəki diplomatik nümayəndəliklərinin rəhbərlərinin və əməkdaşlarının, Çin ictimaiyyətinin nümayəndələrinin, bu ölkədə yaşayan və təhsil alan Azərbaycanlıların iştirak etdikləri tədbirdə əvvəlcə səfirliyin ərazisindəki Xarı Bülbül barelyefinin önünə gül dəstələri qoyuldu. Tədbir iştirakçıları dünya mətbuatında Xocalı soyqırımından bəhs edən məqalələrdən ibarət sərgi ilə tanış oldular. Xocalı soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad edildi. Azərbaycanın Çindəki səfiri Bünyad Hüseynov 32 il əvvəl Xocalıda törədilmiş insanlıq əleyhinə cinayətdən bəhs etdi. Bildirdi ki, keçmiş Sovet ordusunun 366-cı motatıcı alayının iştirakı ilə erməni millətçiləri Xocalıda yaşından, cinsindən asılı olmayaraq dinc əhaliyə qarşı misli görünməmiş vəhşilik edib. Diplomat diqqətə çatdırdı ki, Xocalıda baş verənlər siyasi və hüquqi cəhətdən qətliam, soyqırımıdır. Qeyd olundu ki, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Silahlı Qüvvələri 44 günlük vətən müharibəsi və ötən ilin sentyabrında lokal xarakterli antiterror tədbirləri nəticəsində ölkəmizin ərazi bütövlüyünü, suverenliyini bərpa etməklə yanaşı Azərbaycan ərazisində separatizmin kökünü də kəsdi. Bu zəfər həm də bütün şəhidlərimizin, o cümlədən Xocalı soyqırımı qurbanlarının qisasının alınması idi. Azərbaycan Silahlı Qüvvələrinin Çindəki hərbi attaşesi Teyfur Rüstəmov Ermənistanın ölkəmizə qarşı həyata keçirdiyi hərbi əməliyyatlardan, mülki insanlara qarşı törədilən cinayətlərdən danışdı. Savunmasız, silahsız insanlara qarşı kadın, çoluk, çocuk, genç, ihtiyar, yaşlı ayırt etmədən girişilmiş büyük bir katliamdı. Bunun Azərbaycan, kardeş Azərbaycanın uluslararası planda tanıtılması için yıllardır çok önemli girişimleri de oldu. Bunların tabii ki bir anlamı var. Fakat esas anlamlı olan şudur. Azerbaycan halkı Xocalı'nın, Xocalı katliamının intikamını kendisi iradesiyle almıştır. Asıl olan da budur. Türkiye bugüne kadar olduğu gibi bundan sonra da kardeş Azerbaycan'ın yanında durmaya devam edecektir. Evet, çok acılar çektik. Evet, bağrımız yandı. Evet, gözyaşı döktük. Azerbaycanlı kardeşlerimizle beraber. Ama Azerbaycan halkı bu işi uluslararası toplumun insafına bırakmadı. İradesini kullandı, hükümran iradesini kullandı ve Ali Kumandan Aliyev, Başkumandan Aliyev öncülüğünde, liderliğinde Azerbaycan halkı derlendi, toplandı, yek vücut bir hale geldi ve Xocalı'yı da kurtardı. Mən inanırdım ve bilirdim ki biz Xocalı'ya qayıdacağıq. Bu fikirləri Prezident İlham Əliyev Xocalı rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə bildirib. Dövlət başçısı qeyd edib ki, Xocalı soyqırımı heç vaxt xalqımızın yaddaşından silinməyəcək. XX əsrin faciəsi olan Xocalı soyqırımı işğalçı və cinayətkar erməni siyasətinin nəticəsidir. Bu faciə təkcə Azərbaycan xalqına qarşı deyil, insanlığa və bəşəriyyətə qarşı yönəlmiş ən ağır cinayətlərdən biridir. Ermənilər bu faciəni törətməklə əslində xalqımızı qorxutmaq, mübarizə əzmini qırmaq istəyirdilər. Lakin müzəffər Azərbaycan ordumuz 44 gün davam edən müharibə zamanı, vətən müharibəsi zamanı torpaqlarımızı işğaldan azad etdi və şəhidlərimizin qisasını almış oldu. Bugün üç rəngli Azərbaycan bayrağı digər azad edilmiş torpaqlarda olduğu kimi Xocalıda da dalğalanır və biz bugün qürurla şəhidlərimizi yad edirik. Allah şəhidlərimizə rəhmət eləsin. Sərt gəldi fevralın 26-sı, al qana gərq oldu bulaqlarda su, qəfildən quruldu bir yurdun yası, bir kəsə çatmadı səsin Xocalı.
Xocalı hadisələrindən bəhs edən video çox təqdim olundu.